Salam əziz və dəyərli müştərimiz. Təzə ev çıxıb satışa. Ev super bir evdir, 2 mərtəbəli evdir. Yerləşir Savalan qəsəbəsində, yoldan 150-200 metr aralıqda. O, Rəşid gəlmisən? Xoş gəlmisən, ay Rəşid. Əlim yandı çıxıb Rəşid, əlim yandı. Qiymət 168 min manat. Super Bir dənə ev. Super ev çıxıb Rəşid. Gəl bir dənə aşağı mərtəbə ilə səni tanış eləyim. Yəni, belə ev Savalanda yoxdur ya. Belə ev Savalanda heç vaxt tapa bilməzsin. Bax, bu qaraj kimidir Rəşid? İstifadə oluna bilər. Görürsünüz də. Bu qapını da çəkdin Rəşid. Pultlandır. Tramvay maşını sal həyətə, otur özün üçün. Girək birinci mərtəbə ilə tanış olaq. Çox gözəl tikib ha. Çox super. Hər bir şey fikirləşib ha, Ceyhun. Bir verirsən aşağı. Bax Rəşid, bu aşağının mətbəxidir. Peçi qoyulub, aspirator qoyulub, krantı qoyulub, işıqlar da, aboylar, dizaynlı. Bu istipoldur yer. Yer istipoldur. Bu hamam tualeti. İkinci mərtəbədə də var, burada da var. Aşağıda bir spalni. Sənəd təmiz çıxarış kupça. Burada da 2 dənə pəncərəsi var, bir o yana, bir bu yana. Aşağıda bir yataq otağı var, bir kuxunası var, bir hamam tualeti var. Rəşid, arxa tərəfi də çəkdin. Bu tərəfi. Ha. Ev 6 otaqdan ibarətdir. Savalan qəsəbəsində təmiz çıxarış kupçadır. Burada bax kombi yeridir. Kollektor da qoyub ki, ayrı-ayrı damsın. Kombi sistemi. Rəşid, bax yenə deyirəm ha, mənə bax. Bax yenə deyirəm Rəşid, endirim ha, kampaniya. 168 min manat. Gəlin, alın. Yan dövrə hamısı yaşayışdır. Bəzi əşyalar var, o da qalır. Bu bizim koridorumuz. Gəlin mətbəxlə tanış olaq. Bunlar qalacaq da. Qardirobu, damafonu var. Bu qapısı da ki, Rəşid, pultla açılıb bağlanır. Bahalı da mebel yığılıb, hamısı qalacaq. Nə görürsünüz, burada hamısı qalacaq. Bu bizim zalımız. Bir dənə Rəşid, zalın gözəlliyinə bax. Bax, buradan bir dənə bax, belə götür onu. Gir yaşa evdir. Bu bir spalni. Eski spalni. Burada güzgüsü də var qəşəng. Burada bir spalni. Patolku da çox gözəl. Top qoya bilir. Rəşid, hələ pərdələr də evin dizayına uyğun qoyulub ha. Pərdələrimiz də var. Qapılar da çox bahalı qapılardır. Sən görsət qapılar da. Burada da var bir yataq otağımız. Deməli, yuxarıda Rəşid, 3 yataq otağı var, bir zal. Aşağıda bir mətbəxdir, bir yataq otağıdır. Bir də hamam tualet. Bilinir ki, çox zövqlə düzəldir və aboylar seçilir. Hələ sən bunun hamam tualetinə bax. Çox dizaynlı bir evdir. Yəni, 168 min manata bu cür ev tapa bilmərsiniz Savalanda. Yola da çox yaxındır. 150 metr ana yoldan içəridədir. Real alıcıya da endirim Real alıcıya endirim olacaq. Abunə olun bizim kanala, like vurun. Buyurun, gəlin. Bizim kanala kim gəlsə endirim olacaq. Sağ olun.